Mətanətdən Manafın nəvəsinə bahalı hədiyyə. Məlumata keçməmişdən öncə kanala abunə olub videonu bəyənməyi unutmayın. Müğənni Mətanət Əsədova həmkarı Manaf Ağayevin nəvəsinə bahalı hədiyyə verib. Olay yazır ki, bu barədə sənətçi Səhər Mərkəzi proqramında qonaq olarkən danışıb. Mətanət Əsədova deyib ki, Manafın adını daşıyan nəvəsinə birliyyatdan maşın hədiyyə edib. Manaf Ağayevin nəvəsi Balaca Manaf çox gözəldir. Onu sevdim. Ürəyimdən gələn bir hədiyə aldım. Qızıl və brilliantla dolu maşın vermişəm. Bütün maşın brilliantdır. O uşaq möcüzəli uşaqdır. Manaf Ağayev isə Mətanət Əsədovanın açıqlamasını təsdiqləyib.